Adamlar Neşriyatı, Birinci Sınıf Mentik, Beyin Gimnastikası Kitabı, Sayfa 29, Sual 11. Bu sualımız ardıcıllık bölmesine aittir. Bize müəyyən məntiqi ardıcıllığa əsaslanan ədədlər verilmişdir. İlk ədədimiz 8-dir və oxun istiqamətində bütün ədədlərin hansı ardıcıllığa əsasən düzüldüyünü müəyyən edərək sualımızı tapmalıyıq. 8-dən 5-i əldə etmək üçün çıxma əməlini yerinə yetirməliyik. 8 çıx 3 bərabərdir 5. Gördüyümüz kimi, oxun istiqaməti yüksələn istiqamətdə, yəni çoxalan istiqamətdə olsa da, burada azalma halının olduğunu müşahidə etdik. Bu o deməkdir ki, oxlar istiqamətinə görə heç bir əhəmiyyət daşımır. Yəni, çoxalan istiqamətdə, azalan istiqamətdə olsa da, bunun əməllərə aidliyi olmur. Sadəcə burada ədədlərin hansı ardıcılığa əsasən düzüldüyünə diqqət etməliyik. 5, üstə gəl 2, bərabərdir 7. Yəni, ardıcılığımız çıx 3, üstə gəl 2 istiqamətində davam etməlidir. Bu istiqamətdə ardıcılığımıza nəzər salsaq, 7 çıx 3 əməlini yerinə yetirməliyik. 7 çıx 3 bərabərdir 4-ə. Yenə də 4 üstə gəl 2 bərabərdir 6-ya. 6 çıx 3 bərabərdir 3-ə. Gördüyümüz kimi ardıcılığımız əvvəldən sona kimi eyni təkrarlanan istiqamət üzrə çıx 3, üstə gəl 2 istiqamət üzrə davam etdi və nəhayət sonuncu ədədimizi tapmaq üçün 3-ün üzərinə 2 gəlməliyik. 3 üstə gəl 2 bərabərdir 5. Sual bərabərdir 5-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Oh,